ABŞ'ın Cənubu Dakota ştatında yerleşen fermalardan birinde qeyri-adi buzov doğulub. Daily Star haber verir ki, doğuş edə bilməyən inəyə qeysəriyyə əməliyyatı tətbiq olunandan sonra onun qarnından iki başlı buzov çıxardıblar. Bundan əlavə yeni doğulan heyvanın bir çanaqda birləşən iki onurğası olub. Fermanın sahibi Scott Kolisek ilk dəfədir belə haliyle rastlaşdığını bildirib. Qeyd etmək lazımdır ki, buzov doğulandan kısa müddət sonra ölüb.